Ömer. Kumallı prokurorunda müstendir. Dörtten müstendir üstüme düşüyor. Boğazım boğurdum ben, iki boynumu aldım. Kanalımıza Müdafiə Nazirliyinin en sayılı hərbi hissələrindən birinin hərbi qulluqçusu Gizir Rəsulquliyev müraciət edərək deyir ki, o Qubadlı rayon prokuroru tərəfindən haqsız yerə təhqir edilib və ona 4 müstəntiqin fiziki zorakılıq göstərdiyini deyir. Rəsulquliyev onun barəsində aparılan cinayət işində qərəz olduğunu düşünərək işin Qubadlı rayon hərbi prokurorluğundan alınmasını və Bakı şəhər prokurorluğunda baxılmasını istəyir. Şikayətçi bildirir ki, ona video müraciət etdiyi üçün təzyiqlər edilərək şikayətinin geri götürülməsini tələb etdiklərini və məcburiyyət qarşısında qalıb təqsir videosunu çəkildiyini deyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Rəsul Temurşoğlu dünənki, yəni paylaşın axırıncı videonu, onu deyə bilərəm ki, mən təzyiq altındayım, mən üstümə düşüblər ki, şikayəti geri götür, mən burada, belə deyim də, qorxaraq, məcbur olub, belə deyim də, elə bir video yollamışam. Mən təhqir olmuşam prokuror tərəfindən, Qubadlı prokuror tərəfindən, təhqir olmuşam 4 dənə müstəndik tərəfindən, ağzıma kimi söylüb, qazilərimiz təhqir olunub, mən Ali Baş komandanımla, cənab prezidentimlə, birinci xanımla, baş prokurordan, hərbi prokurordan, xahişim odur ki, məni Qubadlı prokurorundan götürsün əqəsində Bakıya, mən gəlim dərdimi deyim. Allaha and olsun deyirəm ki, Allah şahidimdir ki, elə bir nöqtə deyəm ki, yəni mən özümə qəsd eləmək istəyirəm ki, mən dəli deyiləm ki, ağlayı-ağlayı videolar yollayayım. Mən müstəntik təhqir edib, tənqid ediblər, təhqir ediblər məni, ağzıma kimi söylüb. Yəni, şərəfsiz sözünə kimi deyilim mənə, mən bu günləri təzədən başqa bir video yollayayım. O videoda elə bir çəkilib ki, mənə deyib ki, video çəkmirik, sadəcə danışırıq sənə, biz deyənlər təkrarlar. Ali Baş komandanım, yenə deyirəm, sizdən artıqlarınızı xahiş edirəm, Mehriban xanımım. Sizdən artıq da xahiş edirəm. Baş prokuror, sizdən artıq da xahiş edirəm. Respublika prokuroru, sizdən artıq da xahiş edirəm. Məni Bakıya çağırın, məni üz-üzə. De, qardaşım da bu günləri prokurora gəldi. Prokuror demişdi ki, gəlsə qəbul edəcəm. Prokuror qəbul eləmədi qardaşımı. Həmən müstəntiyi də belə çıxmasın. Qardaşım elə baxırdı ki, hələ bir ki, biz vətən xainiyyıq. Qardaşım da gəlib görüşmədi. Məni təqdir edən müstəntiqlər görüşmədi qardaşım da. Gizlətdilər müstəntiqləri. Yenə onu deyim ki, mənim başıma bir tüküm əksik olsa, yəni mən özümü, yəni mənim belə deyim də ölsəm, mənim başıma bir hadisə gəlsə, məsuliyyəti Qubadlı prokurorluğu daşıyır. Sizdən artıq dərəcədə xahiş edirəm. Ya məni çağırarsınız, ya da belə deyim də bu mənim axırıncı səsim olar.